Senle hoşbəxt idim, bəxtəvər idim. Sensiz qəm kədərlə yaşayıram mən. Sən getdin bu qədər ağır yükləri kiçik ürəyimdə daşıyıram mən. Vətən üçün canından, qanından keçdin. Şəhid zirvəsinə ucaldı adın. Səndən mənə qalan əmanətim var sənin üçün darıxan bu üç övladın. Sənli günlərimi salıram yada. Çəkilib bir küncdə ağlayıram mən. Şəklinə baxıram, basıb bağrıma səni ürəyimdə saxlayıram mən. Belə etibarsız deyildin axı. Bilməzdim tərk edib gedərsən bizi. Məkanın cənnət olsun, ruhun şad olsun. Ay mənim qəhrəman, şəhidim Ruzi. Ay mənim qəhrəman, şəhidim Ruzi.